Salam, hər vaxtınız xeyir. Gözəl Pastevi izləyicilərim. Mən Maksud Mahmudov, həmişə kimsin qarşınızdayım. Yəqin ki, bir üç gün olar mən maska ilə çıxıram. Mən elə bilməyin ki, bu özü dartmaq, nəsə bu reklam qətiyyən yox. İşlərimi mən hər dəfə deyirəm, bilməyənlər qulaq asınlar, bilsinlər ki, niyə mən evdə maskada belə video çəkib paylaşıram. Məni o vaxt Kiyevdə tutan vaxtı, məni Kiyev türməsində vurmuşlar. Dişlərim qırılmışdı və əməliyyat elədilər. İndi kökləri qalıb, biraz çiklənirdi, irinliyirdi, ona görə əməliyyat eləyiblər. Ona görə pis görkür deyə bir-iki günə inşallah düzələr. Bunu qoyduq bir yana. Gözəl pozitiv izləyicilər. Yəqin ki, bir saatdan sonra sübh namazıdır. Cəmi namaz qılanların namazı, orucu qəbul olunsun. Ürəyindəki niyyətləri tutduğu dualar hamısı yerinə yetsin. O gün olsun bizim Azərbaycan xalqının üstə bu qara buludlar, bu diktatura rejimi, bu haqsızlıq, bu ədalət təmiz solub geçsin və 2022-ci ilin inşallah Ramazan ayını dərdsiz, bəlasız, qəmsiz evlərimizdən həmişə sevinç, həmişə bala səsi gəlsin. Hə, əzləyicilər, deyicilər Maksud Mahmudov hara gedir, fırlanır, gəlir, gəlir, şov biznesi yenə vurur. Bu şərəfsizlər vurasıdırlar da. Ağzım da indi oruç tutacam bir azdan. Ay Allah, keç günahımdan. Deməyəsən, neyniyəsən. Deməli, bunlar indi mən o dəfə dedim, hamısı dadanıb Rəsiyyə. Səhnələrə yox, talkuskaların kafələrində oxuyurlar. Tək cibrənə 100 dollar, 200 dollar pul qoysunlar. Bu mənnisizlər, şərəfsizlər. Daha ki, oyunları yəqin siz də baxdınız. Rəqsanına çıxdı. Mən onu doğrudan da almışlayıram. Çıxdı, qəşən bir söz qayıtdı ki, ay show biznesin xanın müğənləri yaxşılarından uzaq. Gəlirsiniz bura, heç olmasa oxuyandan sonra çıxın, gedin qaldığınız evə ya otelə. Həmin o kafedəki, həmin o toylədiklərimiz onların gedib bir yerdə olanla oteldə qalmayın. Adamın avrı həyası doğrudan da mən rəqsana açıq aydın bunu dedi. Tapın, baxın bunu. Mən ona qulaq astım. Onun bütün dediyi sözlər hamısı həqiqətdir. Bugünkü gün Azərbaycanın şov biznesi hamısı Rusiyanın küçələrindədir. Belə çıxır ki, bunların mayası pulla tutulub. Ay, mənnisizlər, qeyrətsizlər. İstəyir arvadları, istəyir kişiləri, yaxşılarından uzaq. Bəs bizim xalq, bir də görsən, 200 manatla, 300 manatla nə evinə pul girən var, 2-3 dağın balası var. Onlar neynəsinlər? Danışanda deyirsiniz, biz şov biznesiydə, biz qeyinməliyik, biz keçinməliyik. Ya kimlərsiz siz? Əldən boşananlar ya hamınız olmuşuz müğənni və yaxud soyunub giyinənlər dümlüt. Yenə də ay Allah, keç günahımdan, qeybət eləmirəm, gördüyümü deyirəm. Olmuşuz müğənni, hansız mənlikdən, qeyrətdən, namusdan danışırsınız. İstəyir damlası, istəyir o şəbnəm xoruzlusu, istəyir o röya tarakanı, istəyir o itdi pişiydi, o istəyir hansınızı deyim də, hansınızı deyim. Sizlər adlar alırsınız, xalq artistləri, məndən nələr, nələr. Bu yaxşı xalq artistlərindən uzaq. Sizlər, mən həmişə demişəm, saunalardan, otellərdən keçib xalq artist olmuşsunuz. Bu yaxınlarda mən bu günləri danışmayacaqdım. Haqqı salamım var, nə olsun var. İndi deyərlər ki, Maksud Mahmudov, bir-iki dəfə hətta onu tərifləmişəm, elədiyi əməllərə görə onu Manaf Ağayev, şov biznesin güya lotusu, lotulardan uzaq. Sonra deyərlər böyük qardaşlar, o mənə deyək, belə başqa cür lotusu. Bağını göstərir, bir-iki dəfə, 4-5 dəfə zəngləşmişəm onunla, hətta danmayacam. Bir dəfə Manafa zəng elədim, mənə 3 dənə şəhid ailəsi zəng elədi. Deməli, onu da deyəcəm. Qayıtdı Maksud, nə olar?
Bir dənə də qazi köməklə də mən elə rəşad elədim ki 250-251 min manat gedər. Mən yığdım manaf ağayı. Yalan deyirəmsə burada. Dedim manaf mənə borca. Min manat pul ver. Min manat pul ver. Mənə ağız açırlar. Deməli müharibədən təzə qutarmışdıq bu ikinci ermənilərlə müharibəni əzləyicilər. Təzə qutarmışdıq. Dedim manaf mənə min manat borc ver. Bir aya pul səndədir. Vallahi mən istəyirdim mağazinə düşüm. Adı nədir şey alım. Dəsmal alım göndərim manafa. Manaf elə ağladı ki. Dedim oldu oldu manaf. Bağışla. Adını deməyəcəm bir müğənni. Kişi müğənnisi. Doğrudan da yığdı məni ki. Problem deyil qaytarma. Dedim yox onda lazım deyil. Pulu saxla özünə. Saxla özünə. 1000 manat Bakıda bizim bir adama pul verdi. Mən də 4-5 adama yalan deyərəm. 3 şəhid ailəsinə, bir qaziyə. Hətta qazinin bəlkə də eşidirsə burdan adını deməyəcəm. Göndərdi, yoldaşı gəldi, yoldaşı gəldi. Deməli 13 yaşında oğluna, 13 yaşında oğluna, 11 yaşında qızına gedib sədərəkdən qutqa aldılar. Soyuq vaxtı idi, ağlayırdı ki, kömək elədi. Pul istəmirəm qutqa. Özünü maşına qoydum. Getdilər orada 217 manat mı, 220 manat mı, iki nəfərə uşaqlarına qutqa aldılar. Həmin o kömək eləyən sağ olsun. İki dəfə zəng elədim, telefonumu götürmədi. Dedim, yox, telefonu götür, pulva iyə dur. Manaf elə ağladı ki, manaf. Vallah, dedim, ama bəlkə bir pul göndərəndə, o müğənni, ikinci müğənninin pulunu göndərəndə buna da biraz artıq 1000 dollar göndərim. Hə, manaf ağayır. Sonra eşitdim ki, adını deməyəcəm, bir müğənniyə evinin kredit borcu olub, bir müğənniyə. Şeydir eləyib, elə mənim danışandan 3 gün sonra deyib, kreditivi mən bağlayacağım. Əcəb eləyirsən, bağla. Nujeli həmin o müğənni. 3000 verirsən, amma mən sənə deyəndə ki, sırasına pul lazımdır. 3-4 dənə şəhid ailəsi xahiş eləyiblər, yardım da lazımdır. Ona əlin qıymadı. Mən indi sənə bir video qoyacam. Manaf. Səhv eləmirəmsə Füzulidənsən. Danışanda belə deyirsən, ən bahalı müğənni geyinməlidir, bahalı maşınları müğənni sürməlidir, bahalı bağlarda müğənni yaşamalıdır, bahalı evlərdə müğənni yaşamalıdır. Sən bir dostun, bir dostun, özün kimisinin biri, türmədə olan vaxtı adını deməyəcəm, o türmədə olan vaxtı. 3-4 dəfə də sənəddim, 30 min dollar məndən dedi, köməklə gidən çıxmağıma, o pulu verdim, dedim, mana fona dinən ki, 30 min dolları qaytarsın, qaytarsın, mən qəribçilikdəyəm. 10 mini mənim, 20 min də mən paylayacam qaziləri, şəhid ailələrini. Qayta bilmərəm, bilirsən, həmin adam da eşidir, həmin o bina tikən, həyat fırlanacaq, sən içərdə edin, ay bina tikən, ağladın ki, pul ver yenə, mən sənə türməyə 30 min pul göndərdim, dollar. İndi deyirsən ki, yox, başqası verib da, maksud verməyib ki, əl-əldən hökum edir. Bu söhbət bunluqdur, buralıqdır, zaman qaydaca həmin o bina tikən var, Bakıda bəhkədən bina tikən, tüpürüm o adakı elə deyirlər, bəhkədən sən, türmədə gildir-gildir gündə 10 dəfə zəng eləyirdin ki, pul ver, pul ver. Mən də pulu biri ilə göndərdim. Sənə deyirsən, pulu o verib də sən verməmsən ki. Eyb yox. Deməli, manaf. Mənim əlimə bir video düşdü. Sağlıqla qismət. Paxıllıq eləyən şərəfsiz o var. Yenə deyirəm, sağlıqla qismət. Amma, ay manaf. Belə ağlamağın yeri yoxdur ya. Bax, mən onu demək istəyirdim. Bir baxın əzləyicilər. Çox sağ olun, təşəkkür edirəm ona görə. Sağ olun, siz həmişə siz gələsiniz. Mən də əslində bu elə burdan deyim, mən çox adamlar deyib, gəlim çəkim. Çəkdiməmişəm ona görə ki, niyə çəkdiməmişəm? Yəni, sonra söz söhbətə olur, sonra qərara gəldim ki, onsuz da olsa da olmasa da sözə söhbətə olur. Yəni, burdan bir də belə də fikirləşdim ki, başa düşəmirəm, müğənni niyə 5 gündə yaşamalıdır ki?
Razıyam. Gülsün der ki, müğənni yadında saxlayın, bunun tamaşaçılar hər bəlkə yaxşı geyinməlidir, yaxşı maşın olmalıdır, yaxşı ev olmalıdır. Çünki biz alın tərimizdən, yəni biz haradasa işləmirik, yəni oğurluq eləmirik, halal zəhmətimizdən. Ona görə də qərara gəldim ki, çəkdirim. Niyə də çəkdirmirim? Əslində, mən sizə bir söz deyim ki, ən gözəl elə sənət insanları yaşamalıdır. Mən valla görəndə ki, bizim məşhurlarımızın gözəl evləri var, bahalı avtomobillər idarə edirlər, mənim ürəyim açılır. Niyə də olmasın? Niyə bəs pis yaşayan insanı görəndə ürəyimiz ağrır? Atalardan belə bir söz var. Ümumiyyətcə, kişinin, ümumiyyətcə insanın kişinin varın dövlətini saymaz, ona şey eləməz. Bilirsən, bir anlı fikirləşməlidir ki, bu əzabla bu 35 ildir mən sənətdəyəm. Vallah pulları başa gətirmək üçün mən nələr canım edirmişəm, zülümlər çəkmişəm və mən Rusiyanın belə bir şəhəri yoxdur ki, o 45 dərəcədə sürüklardan. Hə, Malaf ağayı. Bəli, onu düz dedin. Kişi kişinin varını dövlətini saymaz. Sağlıq və qismət. Amma kişiləri sofqalıq eləməz sənə kimi ki, bahalı maşından düşdü, elə qız gəlmişdi o aparıcı, elə qatıdan gəlir, maşınını göstərir sənə. Yalandan birindən 17 alıb bağışlamaqla da öyrə, mən də paylaşmışdım. Sağ ol. Danışanırsam, ən bahalısını sən giyinməlisən, evin bahalısını sən giyinməlisən, yaşamalısan, bağın ən yaxşısını sən yaşamalısan. Elə də öyrə. Evin də, maşının da, bağın da ən yaxşısını İkinci erməni ilə Qarabağ savaşında şəhid ailələri olmalıdır, yaşamalıdır və o qazilər yaşamalıdır. Elə də deyirsən ki, biz giyinməməlidir. Sizlər kimsiz ha? Manızsız da, kimsiz siz? Deyirsən ki, 30 ilin müğənnisi məndə olmalıdır. 35 ilin müğənniləri var ha? 35 ilin. O bir könül xasiyyə var, o muğam oxuyan. Mən onu görəndə xəstədir indi, şəkili qızı da. Onda niyə yoxdur? Sənə dərs keçər, qalifeydir o. Sənə bir səniyə qoyar, suz aparar musiqada, suz gətirər. Onda niyə yoxdur? Hə? Və yaxud götürək, Allah rəhmət eləsin. Rəşid Behbudovlar, qalifeyləri götürək də indi o rəhmətə gedənlərin. Səni zər kimi nətdə atarlar o yana bu yana. Onların niyə imarətləri, evləri, eşikləri olmayıb? Hə? Bir gəl barmağımızı qatlayaq da. Və yaxud belə Firuzə İbadova sənə dərs keçər. Mən onu tanıdıqlarımı deyirəm də. Kvartrant qalırdı neçə illər o əməklər artır. Bəlkə düzdən kvartrant qalır, təzəliyicə ev aldı. Təzəliyicə, mən hətta bir sücəti də deyəcəm. Mən o sücətdə olmuşam. Qoy eşitsin, sən desin ki, yalan deyib. Günlərin bir günü Firuzə İbadovun çox qəşəng qızı var. Xoşbəxt olsun, nəvəsdə var. Gedir Kamaləddinin yanına, işə, Kamaləddin ona qayıdır, deyir ki, yalan deyirəmsə qoy eşitsin. Manaf eşit, qeyrət namus belə olur. Firuzənin qızına qayıdır, çox xoşuna gəlir, gör onu, deyir, bu kimdir, çağırın yanıma. Deyir, gəl sənə saxlayayım, qız deyir, ağıllı ol, tüpürür kabinətdə təfi vırır, çıxır. İki il, bəlkə də iki ildən çox Firuzənin qızını hər yandan bağlayırlar qabağını işə düzəlməyə. Qoy Firuzə İbadova durub buradan, çünki Maksud Mahmudov yalan deyir. Axırda Firuzə İbadova gedir Kamaləddin yana, deyir, ayıbdır da, gedim indi dərdimi Mehriban Əliyeva deyim, bu nədir belə, qızıma başqa əxlaqsız yol təklif edirsən, bu yandan da qoymursan heç yana işləməyə, balacı körpəsi var, qoy gedib işləsin də. Kamaləddini qıpqırmızı eləyir, xoruza döndərir mənim bu köynəyimin şəkil rəngində, çıxır gəlir. Durub indi deyirsən, yaxşıları 30 ildir, Firuzələr 40 ildir, 50 ildir, sonra biri var, ay Allah, çoxlardır bunlar. Sizlər prosto səhnənin klonlarısınız, klonları. 1 milyon səsi nə ilə yığdın? Özünü oxuyursan, sağ ol, səsin də var. Buri Sofqan, min eləsin. Səndə var dövlət. Ay Allah, bax bu orucu da. 10 qat artıq olsun. Mən paxıl adamda öyrəmə. Mən görəndə sən bəlkə Füzulidən təzə gəlmişdin. Müğənnilikdə yox, toylarda oxuyurdun. Füzulilər başqa cür qəbul eləməzlər. Hamısın qabağında baş əyirəm, qurban olaram onlara. Döyüş bölgəsi orada çoxlu şəhidlər. Yenə deyirəm, başqa cür. Yəni ki, sən Füzulidən təzə gəlmiş, toylarda adın da yox idi. Bizlər pulu görəndə. Risovka nəyə lazımdır? Varındır, 10 qat artıq eləsin. Bugünkü dövrdə bunu göstərib, niyə bu bəzi... Həssə baxırlar, paxıllıq eləyən... Paxıllıq yox, baxırlar. Həssə toplanan niyə onların... Daylı yaralarına duz tökürsən, hə, manav?
Kişilik o deyil. Var dövlət, paltar, maşın, mən nə bilim, ayaqqabı, tuman. Kişilik o deyil. Kişilik o deyil bilsən nə? Dört tərəfində kasıb olmasın. Onda gələm sən kişisən. Bir dəqiqədən bir mən şey deyəm. Kimlərə yardım tutmuşsan? Deyim sənə öz ətrafındakı manistlara, çox üz istəyən fahişə müğənnilərə. Bir-bir deyə bilərəm hansılara yardım eləmişsən. Barmağı qatda ki görüm hansı birdən kasıba, yoldan keçən kasıba doğrudan da gəlib şeydirdi eləmişsən. Elədiyi də reklam edirsən o dəqiqə. Ayıbdır. Mən səni şəxsən tanıram, bəlkə sənlə bu mühacir dövrümdə bir onlarla danışmışam. On birdən gəlsən Maksud Mahmudov məndən kinli də ona görə yox. Manav, sən o bağı indi görürsənsə, o maşın, bahalı maşın yenirəm, oğlanlarının, nəvələrinin xeyir işində indi görürsənsə, elə bağların onunda səni vaxt ikən gəzdirərdim əlindən tutub uşaq kimi. Yox, risofqalıq lazım deyil. Yenə də birdən gəlsən ki, Maksud Mahmudov bir dəfə mənə ağız açdı, ona görə məndən hayf alır, qətiyyən yox. Kişi kişidən nə vara görə, nə pula görə inci olarsa o kişi şərəfsizdir. Risofqa eləmə. Bizim ayaqqabıları giyinə bilərsən, əgər imkandan danışırsansa. Bizim yerişi yeriyə bilmərsən. Mənim sözüm sənə bu. Özün bilirsən ki, bizim aramızda çox söhbətlər olub. Çox kişilikdən danışırsan, mən belə. Kişi qadından hayf almır. Sağ olun, əziz pasteviz ləzzəri. Mən nə demək istədiyimi sən başa düşdün. Sağ olun.